Bu şeir Gəncə sakini, Azərbaycan Silahlı Qüvvələrinin baş leytenantı, şəhid Əsgərov Rauf Vaqif oğluna həsr olunur. Bir ana ağlayır dərdi əlində. Gəzir küçələri, gəzir yolları. Qalıbdı göynüyən qəlbi əlində. Qırılıb yanına düşüb qolları. Onun da istəyi, arzusu vardı. Nəmli gözlərində sonsuz arzular. Fələk arzusunu alıb apardı. Qalıbdı yerində cansız arzular. Gəzir dərdli-dərdli əli qoynunda. Gecəsi yuxusuz, gündüzü yorğun. Vətənin yolunda, torpaq yolunda. Ana şəhid olub, şəhiddir oğlun. Biz sənə təsəlli verə bilmərik. Biz sənin dərdinin şərik olanı. Biz ana haqqına girə bilmərik. Bəlkə bir oğulmuş olub qalanı. Qələbə gününü oğlun görmədi. Səbir diləyirik Allahdan sizə. Ay ana, oğlunun özü gəlmədi. Şəhid anasını tanıtdı bizə. Şəhid anasını tanıtdı bizə.